Salam əziz müştərilər, Zabratda məscidin yanında. Mərkəzin yoluna məsafəsi 150 metr məsafədən təcili satışa bir dənə evimiz çıxıb satışa. Ev qoşa daşla inşa olunub, yaşayışlı evdir. Bax belə bir həyəti var, gördüyünüz kimi. Nəzərinizə çatdırım ki, yaşayışlı evdir. Yola da yaxındır. Avtobus dayanacaq. Məktəb, bağça tam yaxınlığındadır. Demək, giririk, dəhlizdir. Dəhlizlə üzbəyüzdə. Burası sanitar qovşağıdır. Bir yataq otağı buradadır, gördüyünüz kimi. Nəzərinizə çatdırım ki, təcili satılır bu ev. Ev qoşa daşla inşa olunub. Zabratın ən gözəl yerində. Mərkəzi yolla məsafəsi 150-200 metr. Və dəhlizin sol istiqamətində belə bir qonaq otağıdır. Studiya, zal. Və burada gördüyünüz kimi mətbəx yerləşdirilib. Yaşayışlı yerdir, yer döşəmə istipoldur. Start qiyməti olaraq 45 min manatla çıxıb satışa. Real alıcılarda endirim olacaq. Nəzərinizə çatdırım, təcili satılır. Zabratın ən gözəl yerində. Sağ olun, salamat qalın.